Bu gözəl əsərin və eləcə də bizim həm qəhrəmanlarımız ismi mübariz edən, həm tariximizi və müxtəlif istiqamətlərdə gözəl rəsim əsərlərdə yadda qalan bir rəssam qonağımıza da verişimiz ərzində yer ayırmışıq. Sən onu təqdim edəsən, buyur. Bəli, Rəssamlıq Akademiyasının Qrafika Fakültəsinin tələbəsi Nailə Dünyamalıyeva. Yaxınlaşın bizim yanımıza, bu gözəl əsərlərinizin yanına. Babanız xeyir, sabahınız xeyir, çox sağ olun. Əminəm ki, siz ilhamlanmışsınız bizim qələbədən sonra və Qarabağla bağlı həm qəhrəmanlarımızın portretini çəkmişsiniz. Bu da istisna deyil. Yaxın gəlin bizə, uzaqda dayanmayın. Ayda, deyirsən, sən tərəfdə olan şəkillərdən başlamaq istəyirsən. Bəli, mən istəyirəm belə. Qarabağ, Azərbaycan, elə bax, bundan başlayaq. Qarabağ, Azərbaycan. Bu sərgiyə görə çəkilmişdi. Bunun üzərində haradasa 1-2 həftə işlədim. Zəfər adlı sərgisinə inşallah nümayiş olunacaq bu işim. İbrahim Məmmədov yazılıb burada. Orada şəhidimizdir, Allah rəhmət eləsin. Hadrut qəsəbəsində, bir də Füzuli şəhərində ilk bayraq qaldıran şəhidimiz olub. Bu onun oğlunun obrazıdır, nə mi? Xeyr, əslində fərq yoxdur, hər hansı bir şəhid olur olsun. Burada onun timsalıdır, iki dənə mövzu var burada. Bir arxa fonda onun qələbədən olan sevincimizdir, qürurumuzdur, bəli. Bir də itirdiklərimizə görə, itkilərimizə görə olan üzüntümüzdür. İki mövzunu birləşdirməyə çalışmışam. Ana xanım, gəlin bura. Mən istəyirəm ki, siz kameraya baxasınız. Çünki tamaşaçılar həm sizin də simanızı görsünlər. Bu şəkildə keçid alaq. Bu bizim İsmaili rayonumuzdur. Onu şəkildən çəkmişəm. Oradan təsvir etmişəm. İsmailin çox gözəl təbiəti var. Mən əminəm ki, çətin olmayıb sizdə gözəl yerlərdən birini tapmaq. Əksinə çox belə maraqlı gəldi mənə. Fərqlidir ümumiyyətlə stiliniz, rəsimləriniz, həm rəngi baxımından olsun. Daha çox akvarel işlərim var. Akvarel sanki mənə daha çox yaxındır qəlbdən. Və ən sevdiyim də akvareldir, qrafika üslubunda. Fikir verir, burada rəng fərqliyi var. Deməli, bu rəngərəng təbiət mövzusudur. Burada bir portret, özü də ağ-qara rənglərlə. Bu, qrafikanın bir texnikasıdır. Bu da odur. Bu isə akvareldir, sulu boya. Burada linonimin üzərində biz ştikil adlı bir bıçaqla, onun adı ştikildir, onunla kəsib çap edirik. Bu, bunun çap versiyasıdır. Sonra isə onu yaradırsınız ayrıca bir əsərdə. Bəli, biz bunu kəsirik linonimdə, sonra çapa veririk. Bu isə bunun hazır versiyası. Mən deyərdim ki, hətta teatr tamaşalarındakı obrazların birinin bəli, mən elə teatr tamaşaları demişdən istəyirəm ki, digər yaradıcı fəaliyyətlə məşğul olan sənət dostlarımıza nəzər salaq, görək onların teatrda məşq prosesləri necə gedir. Pandemiyanın ən böyük zərər verdiyi sahələ biri də incəsənət sahəsi oldu, xüsusilə də teatrlar. Lakin artıq teatrlar öz qapılarını tamaşaçılarının üzünə açırlar. Elə bu məqsədlə də aktorlar məşqlərə başlayıblar. Burada bir əsrdən çox yaşlı olan dahi şəxsiyyət bəstəkar Üzeyir Hacıbəyevin O Olmasın, Bu Olsun tamaşasının məşqləri gedir. Ürəyimiz partlayırdı. Çünki aktor səhnədən kənarda qala bilməz, qalsa mütləq, bax, mən insult oldum, ardıca korona xəstələndim. Yəni, mən teatr açılıb özümə gəldim. Qismət oldu, biz yenidən öz doğma teatrımıza qovuşduq və hal-hazırda gördüyünüz kimi də artıq tamaşalarımızın məşqləri gedir, musiqi məşqləri gedir orkestrlə. Həmən bu səslənən musiqilər dahi Üzeyir Hacıbəylinin Olmasın, Bu Olsun tamaşasında olan musiqilərdir və mən də bu tamaşada Sərvər obrazının ifaçısıyam və ondan əlavə də dahi Üzeyir bəyimizin Arşın Malalan operettasında əsgər obrazını ifa edirəm. O
təəssüratlar necə olacaq? Nəhayət ki, biz teatrımıza qayıtdıq, doğma ocağımıza qayıtdıq. Hər birimiz üçün bu doğma öz evimizdən artıqdır. Çünki evdə biz ancaq axşamlar oluruq, ancaq bütün günümüz burada keçir. Çünki səhər-səhər başlayır məşqlər, sonra musiqi dərsləri, rəqs dərsləri, tamaşanın dərsləri. Və doğrudan da bu çox qeyri-adi bir hisdir ki, biz artıq 2 ildə ayrılmışıq teatrda doğma ocağımıza qayıtmağımız bizim üçün bayram dəyər birimiz üçün. İnsan çörəksiz, susuz necə olursa, aktyor da səhnəsiz eyni cürdür. Yəni, bu bizim üçün iki qat bayramdır. Bir teatrların açılışı və bir də səhnədə tamaşaçılarımıza, pərdələrimizin açılması. Bu böyük bir xoşbəxtlikdir bizim üçün. Bu olsun tamaşası oktyabr ayının 30-unda Azərbaycan Dövlət Akademik Musiqli Teatrda göstəriləcək. Uzun müddət teatra həsrət qalan tamaşaçılar həsrətlərlə biraz da son qoymaq istəyirlərsə, oktyabr ayının 30-unda teatra gəlməyi unutmasınlar. Gülzar Elqarqızı, Zahir Həşimov, Təlif Səhər. Bu gözəl əsərlərin rəsm nümunələrinin müəllifi Nalə xanımlı qonağımız. Bir də salamlayırıq sizi Nalə xanım. Keçək sizin digər əsərlərinizə. Qran Portret Ranımda bax bu uşağın rəsmi çox diqqəti cəlb edir. Gözəl, həmin o nurlu sima var orada. Digər portretlərdə. Bu isə natürmortdur. Bilinir, yəni baxan kimi rəssamın sanki iş masasına bənziyir. Və ona görə daha çox mənə maraq çəkdi. Mən bunu təsvir eləməyə başladım. Mən də fikir verirəm sizin əsərlərinizdən portret və natürmortlar da üstünü təşkil edir. Bax, hələ burada da baxaq bizim bir neçə portretlərimiz var. Yaşlı xanımın, cavan xanımın, bir yaşlı kişinin müxtəlif şəkillərdir. Qarlı qış, bax, bu mənzərəsi də çox diqqətimi cəlb elədi. Bununla belə özünə məxsus rəqmisiniz. Bunların hamısı üçü də, bu, bir də o, aşağıdakı üçü də qrafikanın ixtisasına aid olan linogravura texnikasıdır. Biz bunları ilk öncə eskiz eləyirik, sonra o eskizləri linonimin üzərinə köçürdürük, sonra daha ağ hissələri başlayırıq kəsməyə. Sonra çapa veririk, çapdan sonra belə bir Texnikası kifayət qədər mürəkkəb bir proses özündə. Bir yandan maraqlıdır, bir yandan da xeyli çətindir. Bunun ötəsindən gəlirsiniz və bu gözəl natürmortda da baxanda adam meyvə dükkanına gedib çoxlu meyvələr almaq istəyir. Yox, adam səhər-səhər, qəşəng səhər sırasında oturub səhər yemək yemək istəyir. Bu natürmort yay vaxtı adama yadına salır. Açıq havada qurulub bu natürmort. Bu elə... Biz də oturub praktikada bunu işləmişdik. Natürmortda siz doğrudan da real həmin o meyvələri, həmin bu mənzərəni yaradırsınız və olduğu kimi başlayırsınız çəkməyə. Və real gənc oğullarımızın ilhamlanaraq döyüş bölgəsinə yollandığı qəhrəmanımız Polad Həşimovun. Yed generalımız, şəhid olmuş bizim generalımız və bunu da portretini mən deyim ki, siz çox gözəl yaratmışsınız. Çox sağ olun. Hətta mən deyərdim, bir foto kimi görsənir, yəni dəqiqliklə işləmişsiniz. Rəngli karandaşlarla işlənilib. Və akvarel kağızında işlənilib. Demək, rəngli karandaşla siz bu əsəri belə o detallı cizgilərini çatdıra bilmişsiniz. Nalə xanım, sizə çox təşəkkür edirik və gələcək fəaliyyətinizdə uğurlar arzulayırıq. Əziz tamaşaçılar, biz isə həftənin 5-ci günündən sizə sağ ol deyirik. Sabah şənbə günü həmkarım Tofiqlə yenə sizin qarşınızda olacaq. Yenə həftənin şənbə günü gözəl, maraqlı teleseri izləməyi unutmayın. Sabah 8-dən 10-a kimi görüşünüzə gələcəyik. Gününüz uğurlu olsun. Hələlik.